Erməni daşnaqlarının bolşeviklərlə birgə Azərbaycanlılara qarşı həyata keçirdiyi soyqırımının 103-cü il dönümüdür. 1918-ci il 30 mart və 3 aprel tarixləri arasında Bakı şəhərində və Bakı guberniyasının müxtəlif bölgələrində, eləcə də Şamaxı, Quba, Xaçmaz, Lənkəran, Hacıqabul, Səliyan, Zəngəzur, Qarabağ, Naxçıvan və digər ərazilərdə Bakı Soveti və daşnaq erməni silahlı dəstələri Azərbaycanlılara qarşı soyqırımı törədiblər. Rəsmi mənbələrə əsasən soyqırımın nəticəsində 12.000-a yaxın Azərbaycanlı lətirilib, 10 minlərlə insan itkin düşüb. Mart qırğınları zamanı Ermənilər bir çox qədim binaları, tarixə abidələri, o cümlədən ziyarətgahları, dünya memarlığının incilərindən sayılan İsmailiyyə binasını top atəşinə tutaraq dağıdıblar. Xəzər dənizində yerləşdirilən hərbi donanmanın açdığı atəş nəticəsində Cümə və Təzəpir məscidlərinin minarələri ağır zədə alıb. 1998-ci ilin mart ayının 26-sında Ulu Öndər Heydər Əliyev Azərbaycanlıların soyqırma haqqında fərman imzalayıb. Həmin gündən 31 mart tarixi Azərbaycanlıların soyqırımı günü kimi qeyd olunur.